Salami topografın online. Bütün Rafa'nın yüzü hiç bırakmıştı. Mən Dr. Rafa size bu haftanın haberlerini çatdıracağım. Zahar biraz feslenip ama narahat olmuyor. Bu haberlerin hazırlanmasında şahsen öz iştirak edin. Zahar demişken, çay, kofi, yemeği de yanınızda nesi varsa mən başladım. Deyilene göre haber bu afişinde Apple'ın haber olmayanda Steve Jobs'un ruhu sızıldı. Elə buna göre de bizim iki haberimiz Apple varmış. Apple şirketi özünün yeni təqdimatının vaxtını açıqlayıb. WWDC 2023 5-9 iyun tarixində Sumqayıtda. Əlbəttə ki yox, Cupertino'da yerləşən Apple Park'da bu təqdimat baş tutacaq. Təqdimatın birinci günü daha zəngin olacaq. Bu təqdimatda yeni əməliyyat sistemleri və ola bilsin ki, qarışıq reallıq qarnituriyası təqdim olundu. Yeni iOS və iPadOS əməliyyat sistemində Apple tətbiqlərin digər tətbiqlər mağazasının device-lara quraşdırılmasına icazə verəcək. Bunu isə Avropa Birliyinin 2024-cü ildə qüvvəyi minəcək qərarına əsasən Apple etməyə məcbur olub. Dynamic Island'in ömrü daha çox olacaq. Bu barədə Ross Young xəbər verib. Onun sözlərinə görə, ilk ekranaltı Face ID sensoru ilk olaraq iPhone 17 Pro'larda gözlənilir. Frontal kameranın tam ekran altına keçməsi isə 2027-ci ildə baş tutacaq. Keçən may ayında analitik təxmin edirdi ki, Face ID sensorunun bir çox hissələri iPhone 16 Pro'larda ekran altına keçməyəcək. Amma bu texnologiya realizasiyasının daha mürəkkəb olması, sensorların bir hissəsinin ekran altına keçirilməsi 2 il uzadılır. Bununla da belə qərara gəlmək olar ki, Dynamic Island hələ 4-5 iPhone nəslində indiki halda olacaq. Bu, əla xəbərdir. Lakin bunun xəbər olaraq qalmasını heç istəməz. Çünki Androidlərin smartfon seçiminin daha bir argumenti puç olur. Ola bilsin ki, bəzilərinizi Apple xəbərləri maraqlandırmır. Amma balaca bir xəbəri sizin nəzərinizə çatdırım. iPhone 8, 8 Plus və iPhone 10'larda iOS 17 əməliyyat sistemi olmayacaq. Bu payızda tam 6 Apple device yeni əməliyyat sistemindən məhrum olacaq. Bu barədə dünya xəbər dərcilərinin Twitter səhifələri car çəkir. Bu isə o deməkdir ki, 11 Bionic prosesoru yeni əməliyyat sistemini dəstəkləməyəcək. Bu siyahıdan kənarda qalan isə A10 Fusion və A10X Fusion prosesorları oldu. Bu prosesorlarda olan device-lar isə yeni əməliyyat sistemi əldə edəcəklər. Bu xəbər 1-2 gün öncə yayılmasına baxmayaraq, daha avtoritetli Dynamic Island'in tam düzgün təsvir etmək Insider yuxarıda deyilənlərin doğru olmadığını deyib. Onun sözlərinə görə, iOS 16 əməliyyat sistemində çalışan bütün device-lar iOS 17 yenilənməsini əldə edəcəklər. Buna xəbərlər, bilmirsən kimi inanasın. Biri belə deyir, biri hələ. Lap paça-paça qalmışıq. Amma narahat olmayın, az vaxt qalıb. İyunun 5-də kimin doğru, kimin yanlış olduğunu öyrənəcəyik. İndi bəlkə Androidləri sevindirək. Nə deyirsiniz? Xiaomi'nin Redmi'si potensial xalq smartfonu olaraq Redmi Note 12 Turbo device'ını təqdim edib. Bu steroidlərdə olan Redmi Note 12'dir. Bəlkə bu device'a o qədər diqqət yetirməmək olardı. Amması odur ki, bu smartfon seriyasında Harry Potter seriyasını təqdim olundu. Harry Potter sevənlərin bayramıdır. Smartfon arxasında Hogwarts gerblidir. Simkart stolunu açmaq üçün olan sancaqda tam Harry Potter stilindədir. Çəxol və qutu. Cəmat, baxın görün bu necə gözəl smartfon qutusudur. Belə bir gözəlliyin qiyməti Çin bazarında 562 manatdır. Əlbəttə ki, bu təxmini qiymətdir. Yəqin ki, bizim bazarlarda da bunun qiyməti daha baha olacaq. Davam edək. Meizu şirkəti kimin yadındadır? Düzdür, Meizu smartfon bazarından bir müddət görsənmədi. Lakin Meizu şirkətini keçən il avtomobil istehsalçısı olan Zil aldı. Bu isə Meizu şirkəti özünün yeni smartfonlarını satışa çıxartdı. Yeni Meizu smartfonları adi yox, tam flagman olaraq təqdim olundu. Meizu 20 və Meizu 20 Pro. Smartfon tinləri iti bucaqlıdır. Kameralar isə smartfon arxasında sıra ilə düzülüb. Kiçik versiyalı Meizu 20 gözəl, cəlbedici rəng palitrasında təqdim olunub. Özünüz baxın, narıncı, yaşıl, sarı və Azərbaycanda ən sevilən qara rəngli Meizu 20. 20 və 20 Pro bir-birindən ölçülərinə, ekranlarına, akkumulyator tutumuna və kamera modullarına görə fərqlənir. Pro versiyada naqilsiz zaryatka olsa da,
kiçik qardaşında bu funksiya yoxdur. 20 və 20 Pro-nun təxmini qiyməti 710 manatdan 740 manata dəyişdir. Meizu halal olsun, onlar sübut etdilər ki, bir yox, iki smartfon dizaynından istifadə etməklə yeni bir smartfon ortaya çıxarmaq olar. Hamı Zil avtomobillərini tanıyır. Bu brend də Azərbaycandan məşhurdur. Bu brendin necə plagiatçı olduğunda hamı yaxşı bilir. Amma zənnimizə, yeni bir özbet istehsal etməkdənsə, Apple və Galaxy smartfonlarının cütləşməsindən yeni bir Meizu smartfonu ortaya çıxarmaq mümkündür. Yenə də bu, Zilinin yaşam tərzidir. İndi isə süni intellektdən danışaq. ChatGPT. Süni intellektin belə sürətli inkişafı deməzdim ki, hər kəsi sevindirir. Future of Life şirkəti ChatGPT 4-dən yüksək versiyalı süni intellektin inkişafının dayandırılmasını tələb edən açıq məktubu dərc edib. Bu məktubda dünyanın məşhur insanları süni intellektin inkişafı üçün çalışanların da adları var. Bunlardan Elon Musk, Steve Wozniak və başqalarını göstərmək olar. Onların sözlərinə görə, süni intellektin öyrənilməsini ən azı 6 ay dayandırmaq lazımdır. Bunun əsas səbəbi kimi, insanların belə inkişafa hazır olmadığı göstərilir. Əgər bu gecikmə olmasa, insanlıq öz sivilizasiyası üzərində idarə etməni itirə bilər. Bu fikri Future of Life məktubunu imzalayanlar səsləndirib. Bu 6 ay ərzində ChatGPT 3 və 4 alqoritminin daha anlaşılan olması üzərində işlərin görülməsi məsləhət görülür. Sizə bir sual. Süni intellektin belə sürətlə inkişaf etməsi sizi sevindirir, yəni necə? Bir iki yılından qabaq, biz süni intellekti 25 barmağımız görürdük. Çünki süni intellektin yaratdığı insan əlində 25 barmaq var idi. Buna bilməyənlər üçün dedim. Sizə bu sualı yenidən təşkil edirəm. Süni intellektin belə sürətlə inkişaf etməsi sizi qorxudur, yəni necə? Və salam, Rafael'in ilk buraxılışı sona çatdı. Videoda nə xoşunuza gəlib gəlmədiyini komentlərdə bildirə bilərsiniz. Videonu like edib paylaşmağı unutmayın. Bizim daha maraqlı videolarımız var. Buyurub baxa bilərsiniz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmaq.